dallarda ağaçlar yanır. Ona göre yandırır ki buraları. Buraları da kazacak. Şakalarla, arzayla, yukarıya, şişaya gelen tasımıza sarsıveren yok yağmurlarda. Lənkəran şəhər Təngivan kəndinin bir qrup sakinləri etiraz edib. Onların etirazına səbəb yaşadıqları ərazidə qazıntı işlərinin aparılmasıdır. Şikayətçilər deyir ki, qazıntı aparılan ərazilərdə ağızlar məhv edilir və ekologiyaya ziyan vurulur. Əlavə edirlər ki, baş vermiş haqsızlıqlarla bağlı şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşov isə heç bir tədbir görmür. Onlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edirlər. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırız. Təfərrüatlar video reportajda. Biz öz torpağımızda yaşaya bilmirik. Buna ne demek olar ki? Bunun izine başçı yaşama istiyor. Belediyesi yaşama istiyor. O birisi yaşama istiyor. Biz yaşama istemiyoruz ya. Her yeri kazıp dağıdıblar. Biz burada bizar eləmişik. Burada aile saklamışız. İndi buradan keçə bilmirik. Yaşadığımız evde daha. Baxın gör neçə metredir buradan oraya yaşadığımız ev. Bizim de uşaqlarımız var, bizim de ailemiz var. Qaza qaza da gelirler, çıkıp gelirler, gör plana çatırlar. Evimizin 50 metrliyindedir, bak. Tozdan, səsküydən yaşayış cəhənnəmə çevirir burada. Ne yaşamak mümkün deyil, çarpına sahib şair deyil ki, kimə şikayet edirsiniz, gedin eləyin. Mən kimə şikayet eləməliyəm? Dövlət orqanlarına nazir kabinetini yazmışam, ekologiyada yazmışam. Başka kimə müraciət eləməliyəm ki, mən öz ailəmlə orada yaşaya bilmirəm. Mən köçməliyəm buradan. Aksakal demiş, bu məmurlar yaşamaq istəyir, biz yaşamaq istəmirik. Bizim də yaşayışımız buradadır, kəndimizdir, çayın qırağıdır, biz hara getməliyik. Biz burada anadan olmuşuq. Atamız burada anadan olur. Babalarımız buradan olub, anadan olur. İndi biz hara keçək burada. Dişimizle, dırnağımızla ev dişmişik. İndi biz bunu koyup buradan çıkart edelim ki başka yerde yaşayalım. Nedir, nedir bir buranı kazanacak, buradan maliyyə kazanacak. Biz buranı atıp gelmeliyiz burada. İş idrakçısı da bak bu gördüğünüz hafta geri gelelim. Şöyük müəllim gelir orada. Ekologiya hara bakıyor. Bir adi vatandaş bir tane paya kesende ekologiya özünü çatdırır. Ekologiya. Ekoloji harada. Ekoloji ne içindir? İşğaldan azad olunmuş torpaqlarda çaylar var. Həkəri çayı, nədir, Zəngilan çayı. O heç bizim bu Lənkəran çayının gündə deyil. 30 ili o torpaqlar işğal altında. Erməni torpağı bu sıfır. Şakalarla, arzayla, yuvarca, şikayet edən tartımıza səslenən yoxdur mamurlarda. Memurlar bu işlere bakmıyor. 10.000 sahibidir. Yukarı Təngivana. Bu bağıl çay, bütün çay, bir uşağı, bir cavanı, bir kocanı öldürse onda hamurdan öldürürler. Elektrik reisi hara bakıyor. Ona da müraciət eden bir şey. Yazmadığımız yer yoktur. Kaytop, burası kaytop bağlıdır. Sefa ağızları dağıldı, dağıldı. Daladanın sadrı ile bir olur. Hamısı pay torpaqları, yolumuzu kaldılar, pay torpağımıza gidebiliriz. Biz çetinlikle gidiyoruz. Yani bizim sefa ağızlarımız yanır. 1000 tane sefa ağacı yanır. Mahrum prezidentimiz demişti, bir ağacı baslamak, bir cavanı baslamaydı. Minlərlə ağac ölür, min cavanı öldürürlər, ancaq bu cavanlara baxan yoxdur. Bu kətdə qoca da var, bu toz torpağın içində biz necə yaşayır? Biz də insanıq. İndi nə deyir o, Çınqıl zavodun müdiriyyəli tanışsız, hara xatınızı yazır. Harada yazır, sözü düz çıxır. Harada yazır, səsimizə səs verən yoxdur. Kilo, 10 kilolarla ərzə yazmışsın. Gələn Lənkərana ərzələr çatan kimi orada ittibatlı olur. Gəlib bizi axtaran yoxdur, dərdimizə çara tapılan yoxdur.